Hayır, bak sizi hal-hazırda geri qaytardılar. Siz rayon tərəfə gedirsiniz. Ümumi olaraq Bakıya niyə gəlmişdiniz və bu sizin sosial həyatınızda hansısa bir çətinlik yaradır mı? Bakıya vacib işdəlicən gedirdiyim işim var idi. Rayon qeydiyyatı olduğuma görə qaytardılar geri. Sosial həyatda da rolu budur ki, işdən gücdən hamı bir kəs çörək üçün mən işdəli işim ordadır. Çörəyi oradan qazandım. Gəldi oturdu, ağzı dalı hara qaydıram? Gedəcəm, heç söhbət yox, qanundur, başa düşürəm. Bu deyirlər ayın 29-una kimi tamam edəcək, amma əlavə olaraq xəbərlər gəlir ki, aprel ayının 15-inə kimi bəlkə ləngitmə oldu. O indidən heç kim qərar verə bilməz. O vaxt yaxınlaşanda əgər bu virus nədirsə bu artarsa, yəqin ki olacaq artmasa, yəni o indidən heç kim qərar verə bilməz o haqda. O vaxt yaxınlaşanda bilməz. Bəzi müxalif qüvvələr yazır ki, bu çıxışları buraxır. Deməli, yolunsa hərəkət zolağına yönləndirilir və ardıcıl olaraq buraxılır. Diqqət edin, yolunsa hərəkət zolağı ilə yığılmış üç maşınları ardıcıl dayanmadan bəzi insanlar ki, sosial şəbəkədə ki, yayımlanır, güya, yük maşınları burada bilərəkdən saxlanır. Əslində buyurun, siz şahid olun. Bir neçə kilometr öndə, deməli, yol polisi əməkdaşlarının, belə deyək, göstərişi ilə yük maşınları yolunsa hərəkət zolağına yığılır və həmin ərazidən hərəkət edir və görülür ki, bu əraziyə çatdıqda dayanmadan hərəkət edir. Yəni onlar yoxlanmadan buraxılır, hə? Təbii. Çünki bu nəqliyyat vasitələrinin hər biri gündəlik tələbat mallarını daşıyır. Bəli, bəli. Bunların arasında dərman preparatları, qida məhsulları, tikinti materialları və digər vacib olan yüklər var və sözsüz ki, bu yüklərin də daşınması vacibdir. Mən həftədə bir gün ailəmlə uşağımla görüşürəm. Bir gün. Mən həbsxanadayam da, oran qeydiyyatındayam. Amma bunlar mənə hörmətsizlik edirlər. Bunlar mənə burada qandal geyindirmək istəyirlər. Bu nə deməkdir? Bu hörmətsizlik deyil. Burada doğramısınız? Bəli, bəli. Baba burada bıçaqla doğradım. Öz bıçağımla, şəxsi bıçağımla doğradım. Yoxdur. Yəni bunu... Bə, mən niyə qəsardım buraya? Sizdə nə maşınıdır ki? Bu Hyundai bu, yük maşını, bu yük maşını. Rayona mal aparmışam mən, rayondan qaydırıram. Bu maşındır? Bə, bu maşındır. Siz Bakıda yaşayırsınız? İş yerim Bakıdır, Bakıda yaşayırım, hepsi Prabiskam rayonadır. Bakıda iş yerim Bakıdır. Ama yük maşınlarına problem yoktu, ərzaq taşıyandı. Mən ərzaq taşıyandı, mən niyə qaytardı buraya, nədir günahım mənim? Nə dedilər qaytardı? Dedim, sola sürüyünə. Sür soldan dedi. Bunu buraya qaytardı, buraya geri qaytarmaq deməkdir. Hə, geri qaytarmaq, bəli. Sənətlərinizə baxdılar. Kimliyimə baxdım, deyirəm, mən iki maşın şirkət maşındır, Bakı maşınıdır. Mən yük aparmışam, rayona şirkətə qaytmalıyam. Gedir, sola sürüyünə. Çünki bu nəqliyyat vasitələrinin hər biri gündəlik tələbat mallarını daşıyır. Bəli, bəli. Bunların arasında dərman preparatları, qida məhsulları, tikinti materialları və digər vacib olan yüklər var və sözsüz ki, bu yüklərin də daşınması vacibdir. 68, 10 manat mənim gözüm qalan, ver keçdi. Hara keçdi? Bakıya. Bakıya. Ha, mən! Bu... Nəysə də bunlara mən! 50 manat yoxunu təşrif edirəm, keçəmirəm, ha kişi. Nə deyirlər? Ha, deyir olmaz, deyirsən Bakı vətəndaşı döyürsən. Deyirəm, ha, qeydiyyatda qobustan deyəm. Qoymurlar mənə keçməyə, ha kişi. Mən niyə deyim? Nə deyirlər, bana nə deyirlər? Qoymurlar, deyir, saxla maşını burada. Burada söhbət təkcə nəqliyyat vasitələrindən getmir. Eləcə də paytaxt istiqamətində bölgələrdə qeydiyyatda olan vətəndaşların hərəkətindən gedir. Yəni gördüyünüz kimi Bakı Ələt yolunun 65-ci kilometrliyində əvvəlcədən qeyd edildiyi kimi qoyulmuş posta nəzarət gücləndirilib və məhz bu posta saxlanılan nəqliyyat vasitələrini idarə edən sürücülər və sərnişinlər yoxlanılır. Sözsüz ki, Bakı şəhər, Sumqayıt, eləcə də Abşeron qeydiyyatında olanlar sərbəst buraxılır. Bölgələrdə qeydiyyatda olan vətəndaşlar isə gördüyünüz kimi yaradılmış şərait üzrə geriyə hərəkət edirlər. Bir daha sizin yaratdığınız şəraitdən istifadə edərək təbliğatın daha da gücləndirilməsi məqsədi ilə vətəndaşlara, avtomobil sahiblərinə müraciət edirik.
xahiş edirik ki, mart ayının 29-una dək bu tələbin yerinə yetirilməsi vacib şərtdir və hər kəsdən mövcud qanunvericiliyi düzgün təhlil edib qərar qəbul etməyə dəvət edirəm. Söz yox ki, xəstəsi olan, söz yox ki, vacib işi olanlar üzü Bakı istiqamətdə hərəkət edir. Ancaq bəs bu ərazidə kimlərinsə mobil telefondan istifadə edib polisin və digər qurumların fəaliyyəti ilə bağlı nöqsan üzə çıxarmaqla məsələ bitməz. Gördüyünüz kimi bütün yük maşınları şəhər istiqamətində qeyd edildiyi kimi buraxılır. Vacib şərtlərdən biri təkrarən olaraq qeyd edirik ki, rayon qeydiyyatında olan vətəndaşlar Bakı, Sumqayıt, Abşeron istiqamətində yaxşı olar ki, hərəkət etməsinlər. Təkrarən mövcud qərarı, mövcud vəziyyəti düzgün təhlil edib, düzgün qərar qəbul etməyə çalışsınlar.